Indirect speech, direct indirect speech bölmesine bakacağız bu videomuzda. İkinci hisse test toplusunun içinden bir testi. Birinci cümleye bakaq. Where? Birinci cümlede uşaqlar, cümle tamamlamalarda bir şey bilmek lazımdır ki, cümle tamamlamalar, böyle bu şekildeki cümle tamamlamalar, mesela bu cümle tamamlıq budaq cümlesidir ve budaq cümle. Yani budaq cümleleri bizden soruşur. İncisinde böyle bir qayda var ki, budaq cümle hissesinde inversiya olmamalıdır. Mesela baxın, Y bəndində inversiya var. Had qabağa keçib, mübtədanın qabağına keçib, budaq cümlənin mübtədasının qabağına keçib. A bəndində is the nearest post office-in önünə keçmiş. B-də does önə keçib, road yolun önünə keçib. C-də can önə keçib, qaldı D variantı. Doğru cavabımız da do you know if there is a telephone in the building? Siz bilirsiniz binada telefon vardır. İkinci cümlede yine what are children? Burada mübtədədir. Budaq cümlənin mübtədası. Mənə maraqlıdır. Uşaqlar nə edir demək istəyir? Yəqin ki. What are the children doing olması lazım idi. Is önə keçib, have önə keçib, are önə keçib, ye bəndi. Doğru cavabdır. I wonder what Jack is doing. Mənə maraqlıdır. Jack nə edir? Üçüncü testdə, yəni baxın, does önə keçib, has önə keçib, will önə keçib, did önə keçib, ye variantı. Doğrudur. I wonder when Jane will come. Mənə maraqlıdır Jane nə zaman gələcək. Bir sonraki testə baxsaq, yenə budaq cümlələrini soruşur bizdən. Did önə keçib, could önə keçib, do önə keçib, can önə keçib. Doğru cavabımız C variantıdır. Close your books and check how much you can remember. Kitabınızı bağlayın və yoxlayın görün nə qədər xatırlaya bilirsiniz siz. How much you can remember. Beşinci testə baxsaq, yəni does önə keçmiş, will önə keçmiş, did keçib önə və has keçib. D variantı doğrudur. Beşinci testə. Altıncı testə baxaq. Has önə keçib, mübtədə itdi. Does önə keçib, did keçib önə, will keçib. D variantı doğrudur. Yəni budaq cümlə hissəsində bizə inversiya eləmək olmaz. The girl looked through the magazine and asked how much it cost. Qız jurnalı gözdən keçirdi və soruşdu ki, bunun qiyməti nə qədər idi. Baxın, 7-ci testə baxsaq uşaqlar, did qabağa keçib A variantında, D-də have önə keçib, D-də did önə keçib, Y-də were they-in önünə keçib, B variantında isə mübtədə ən qabaqdadır, bağlayıcıdan sonra. Do you remember where you left your luggage? Xatırlayırsan, haraya qoymuşsan bagajını. 8-ci testə isə baxsaq, did qabağa keçib, when it happened, 8-ci test, B variantı doğru cavabımızdır. Do you know when it happened? Bilirsən, bu nə zaman baş verib. 9-cu testdən davam eləyəcəyik. 9-a baxaq uşaqlar. Asked me, sonra bu arada that olmaz, that bağlayıcısı olmaz, ama burada yoxdur. Asked'dan sonra that bağlayıcısı yoxdur, ama baxın, were önə keçmiş, were önə keçmiş birinci və ikinci cümlədə. Üçüncü cümlədə isə meals ən öndədir, bağlayıcıdan sonra, dörddə də meals ən öndədir. Üç və dördüncü, yəni C variantımız doğru cavabdır, 9-cu sualda. 10-cu suala baxsaq. Is it'in önünə keçmiş, does önə keçmiş, did önə keçmiş, did önə keçmiş. Baxın, mübtədanın önünə keçmiş. Mübtədə ən qarşıda mübtədə olmalıdır. Mübtədə C variantında isə this-dir. Can you tell me if this is anybody's seat? Deyə bilərsiniz, bu kiminsə yeridir. Can önə keçmiş A variantında, B-də does önə keçmiş, Y-də are önə keçmiş. D-də are önə keçmiş, Y-də will önə keçmiş. C variantı doğrudur 11-ci testdə. Please tell me if this is the shortest way. Zəhmət olmasa denəmənə bu ən qısa yoldur mu? Asked me, could önə keçmiş, had önə keçmiş, did önə keçmiş, D variantımız doğru cavab olacaq burada.
Onun ikinci testte tercümesini eləyək. Eliza asked me if they had posted her letter. Eliza məndən onun məktubunu göndərdiyimizi soruşdu. Tell me whom can önə keçib, did önə keçib, will önə keçib, do önə keçib. D variantımız doğrudur. Tell me whom you expect to come. Denə kimi gözləyirsən gəlməsini. Kimin gəlməsini gözləyirsən. 14-cü testə baxaq. Tell me, bu normaldır. Are you deyil. It will önə görə deyil. Are you, 3 deyil. Will you, önə keçib görürsünüz, o da deyil. Bir ikinci doğru cavabımız olur. Will you tell me how you are going to do it? Mənə deyəcəksən, bunu necə eləyəcəksən? Will you tell me how long it will take you to do it? Mənə deyəcəksən, bu nə qədər vaxtını alacaq sənin eləməyə? 15-ci testə baxaq. 15-də will he'nin önünə keçmiş. Bir də do I'ın önünə keçmiş. It will, yaxşıdır burada. Will it deyil yani. I can I deyil. O da 4-2. Bir sonraki testimizə baxaq uşaqlar. Eləyəcəm hamısını görək testlərin. 16-cı testə baxsaq, A'da will önə keçmiş. B'də program will work. B variantı düzdür. C'da will önə keçmiş. Yenə D'da does this programın önünə keçmiş. Y'də də does önə keçmiş. Doğru cavab B variantı olacaq. Do you know if this program will work on your computer? Sən bilirsən, bu sizin kompüterdə işləyəcək. Bu program sizin kompüterdə işləyəcək. Baxın, 17-yə baxsaq, do qabağa keçib, will qabağa keçib, will qabağa keçib, do qabağa keçib. All the y variantı doğru cavabımız. 17-ci testdə y variantı olacaq. 18-də baxaq, did öndədir, ada, c-da has öndədir, y-də had öndədir, d-da did öndədir, doğru cavab b variantı qaldı. I wonder... Will önə keçib, is önə keçib. 1 ilə 3 olacaq doğru cavabımız. Çünki 2 ilə 4-də inversiya vardı. 19-cu testdə D variantı oldu. 20-ci testdə baxsaq, əvvəllər çox asandı bunların. 2-də will önə keçib, 4-də yenə is önə keçib. Bu səfər yenə 1-3, 20-də də A variantı oldu. 21-ə baxsaq, will qabığa keçib A-da, bu da keçib qabığa. 21-də C-də heç yerindədir. When meeting ən öndədir. Mübtədamız ən öndədir. When will the meeting deyil. Yəni ona görə. D-da did qabığa keçib. Y-də isə had qabığa keçib. C variantı doğru oldu. She didn't understand why. Burada biri götürəcək 22-də. Biri götürür. She didn't understand why he was arguing. O başa düşmədi. Oğlan niyə mübahisə eləyir? 2-yə baxsaq, was qabağa keçib, 3-ə baxsaq, was qabağa keçib, 4-ə baxsaq, he was normaldır. Yəni, 1 və 4-cü testimiz doğru oldu. 1 və 4, 22-də B variantı doğrudur. 23-cü testə baxsaq, baxaq uşaqlar, 23-də were 3-dən 4-ü çıxsaq, çünki orada were qabağa keçib içində də 3-də, 23-də A variantı oldu. Can you tell me... Can you tell me, baxın uşaqlar, will qabağa keçib, does qabağa keçib, what time, did qabağa keçib. Demək, burada ya B variantıdır, ya da D variantıdır 24-cü testdə. Birini seçəcəyik. What time, okay, ya köməkçi fail qabağa keçməyib B variantıdır, amma əsas fail qabağa keçib. Arrives, əsas fail qabağa keçib. O da səhvdir, oldu D variantı. Demək, can you tell me what time the next bus arrives. Deyə bilərsən, bir sonraki qatar saat neçədə gələcək? 25-ci testə baxaq. Did qabağa keçib A-da, C-da did qabağa keçib, Y-də yox, D-da could qabağa keçib, Y-də were qabağa keçib, doğruca B variantı. Did you tell the taxi driver where you wanted to go? Sən taksiciyə dedin, hara getmək istəyirdin. 26-cı testdə baxaq uşaqlar. Will qabağa keçib, he mübtədadır burada. B variantına oxşuyur 26-cı test, amma obisilərin səhvinə baxaq.
He öne çetmiş, did öne çetmiş, does öne çetmiş. Doğru cevabımız B'dir. Tercümesini deyelim. I want to know which competition he will take part in. Mən bilmək istəyirəm, o hansı yarışda iştirak edəcək. No one asked. Baxın, did qabığa keçib 2-də. Had də qabığa keçib 4-də. Demək cavabımız uşaqlar nə olacaq? Cavabımız 2 ilə 4-ü çıxsaq 1 ilə 3 olacaqdır. C variantı. 27-ci testdə, 28-ci testdə baxaq uşaqlar. Asked, ask'dan zət olmur ama yoxdur burada onsuz da ask'dan. Ama ask'dan zət olsa onu götürməliydi. Baxın, did Zeyn qabağına keçib 4-də. Was the information qabağına keçib. Oldu 1-dən 2. B variantı oldu 28-ci testdə. Ama yerinə qoyub ikisini də tərcümə edək. No one asked where the information was taken from. Heç kəs soruşmadı. Məlumat haradan götürülüb. I want to know why Peter... no one asked why they didn't tell the truth. Heç kəs soruşmadı onlar niyə həqiqəti demədilər. 29-a baxaq. I want to know baxın if Mary baxın 4-də had Mary'nin önünə keçib, 2-də də did Peter'in önünə keçmiş. Yəni 1 ilə 3-cü test doğru cavab olur. Yəni A variantı 29-da A variantı. I want to know why Peter denied our request. Mənim maraqlıdır, Peter niyə bizim tələbi dandı, rədd elədi. Baxaq, did qabağa keçib uşaqlar bu cümlədə. Burada da did qabağa keçib 4-də, yəni 1 ilə 3-cü test olacaq C variantı. 30-cu testdə C variantı oldu. 31-ə baxsaq, want to know-dan da sonra zət gəlmədi uşaqlar, amma o müzakirəsi yoxdur. Onun yəni zət olsaydı onu çıxardacaqdı amma yoxdur. Did qabığa keçib 4-də, 3-də. Yəni 4-də də did qabığa keçib. Yəni 1 və 2-ci test 31-də 1 və 2 düzdür. 32-yə baxsa uşaqlar does qabığa keçib 2-də də has qabığa keçib oldu 3 4. 3 4 hansı cavabdadır? C variantındadır. 32-ci test C-dadır. Gəlin tərcüməsini deyim. I wonder if Sarah complains. Mənə maraqlıdır, Sara şikayət eləyir mi? I wonder why Sara complains. Mənə maraqlıdır, Sara niyə şikayət eləyir? 33-cü testdə baxsa uşaqlar, baxın, does qabığa keçib 4-də, has qabığa keçib 2-də, yəni 1 ilə 3, doğru cavabımız B variantı olacaq. 33-də B variantı oldu. 34-də baxsaq, does qabığa keçib, did qabığa keçib, B-də, Y-də, has qabığa keçib, D-da, is qabığa keçib. Doğru cavabımız C-dir. Do you know if there is a cafe nearby? Siz bilirsiniz mi ki, yanda bir yerdə kafe var mı? Bu yaxında bir kafe var mı? Bilirsiniz mi ki? Can you show me how? Have qabığa keçib, do qabığa keçib, did qabığa keçib, are qabığa keçib, D variantı doğru oldu. Can you show me how you make cakes? Mənə göstərə bilərsiniz. Keki necə eləyirsiniz? D variantı doğru oldu. 36-cı testə baxsaq. 36-ya baxaq uşaqlar. Our teacher explained about became önə keçmiş. Əsas fəil önə keçməz. Did də önə keçmiş. Had önə keçmiş. A, B, C deyil. Baxaq bir sonraki variantlara. Has önə keçmiş. English became normal quruluş. Burada Y variantımız doğru cavab olacaq. 37-ci testə baxsaq, baxın A-da do keçib qabığa, B-da R keçmiş qabığa, C-da R keçmiş, Y-də də did keçmiş. D variantında who mübtədadır, yəni R ondan sonra gəlməsi normaldır. Yəni mübtədanın önünə keçmir. Məsələn, A variantında Native Americans A variantında Native Americans mübtədadır. D variantında isə who mübtədadır. Ona görə 37-də D variantı doğru olur. 38-ci testə baxsa uşaqlar. Must she-nin önünə keçmiş. Have these pictures-in önündən keçmiş. Is there sual forması yaradıb. Bir də has he-nin önünə keçmiş. Doğru cavabımız D variantı olacaq 38-də. 39-a baxsa uşaqlar. Did he-nin önünə keçmiş, does he-nin önünə keçmiş, did he-nin önünə keçmiş, Y-də də does he-nin önünə keçmiş. Doğru cavabımız burada da D variantı oldu. Do you understand what he needs a knife for? Başa düşürsən, ona niyə lazımdır? Ona niyə lazımdır?
Tak. 40-cı testə baxsaq, did qabığa keçib, did qabığa keçib, BD-də, C-də də does qabığa keçmiş, Y-D-də də does qabığa keçmiş. 40-cı testdə Y variantıdır. Do you know what he said it for? Başa düşürsən, bilirsən o bunu niyə dedi? Bilirsən o bunu niyə dedi? 41-ci testə baxsaq uşaqlar. 41-ci testdə uşaqlar A variantı düzdür. B-də R qabığa keçib, D-da, C-da, D-d qabığa keçib, D-da, R qabığa keçibmiş, Y-də də R qabığa keçib, doğru cavabımız A-dır. A policeman stopped us and asked where the children were. Polis soru saxladı və bizi soruşdu ki, polis uşaqlar harada idi. 42-ci testə baxsaq, do you-nun önünə keçmiş, shall we-nin qabağına keçmiş, C variantı düzə oxşuyur. R, Y, Z-in qabağına keçmiş, shall we-nin qabağına keçmiş. Can you show us how we shall decorate the room for the party? Bizə göstərə bilərsiniz, biz parti üçün otağı necə bəzəyəcəyik. 43-cü testə baxaq. A bəndi düzdür 43-də. 44, B variantda baxın, D qabağa keçib. C-da R qabağa keçib, we-nin qabağında olmamalıdır. D-da were we olmamalıdır. Y-də isə have we yox, we have olması lazım idi. 44-cü testə baxsaq, my brother never does what I say. Burada da A variantı oldu. Normal cümlə forması gəlib. B-də do qabağa keçib, C-də did qabağa keçib. D variantında heç kəs qabağa keçməsə də when-dən və what time-dən sonra perfect zaman forması gəlməz. Cümlə tamamlamalarda gəlməz. Ona diqqət edirsiniz. Y-də də do qabağa keçmiş. 45-ci testə baxsaq, A-da does qabığa keçib, B-də will he-nin önünə keçmiş, Y-də C-da has he-nin həm önünə keçmiş, həm də perfect var. When-dən sonra perfect var. What time-dan da sonra uşaqlar perfect gəlməz, bayaq dedik. Onu da kənara yazsınız, E variantı doğru cavabımızdır. What he will offer. Everything depends on what he will offer.